Dünən təxminən saat 24:00 radələrində düşmənin Basarkeçər rayonunun Yuxarı Şorcu kəndi istiqamətindən Kəlbəcər rayonunun Zarzəylik kəndləri istiqamətlərində ateşkəsi pozması nəticəsində bir hərbi qulluqçumuz Əsgər Ağayev Asif şəhid olub. Şəhid əsgərimizin əslən Siyəzən rayonundan olduğu bildirilir. Yanvar ayında xidmətini başa vuracaqmış. Allah şəhidimizə rəhmət etsin, ailəsinə səbir versin. Gecə saat 2 olan məlumata görə hazırda bu istiqamətdə atışma davam edir. Azərbaycan ordusu təxribatın qarşısını almaq məqsədi ilə adekvat tədbirlər görür.